Peyğəmbər Əkrəm sallallahu aleyhi və alihi və səlləm buyurdu: Ya Əli, bunlardan hansını istəyirsən? 600 min qoyunu mu? 600 min dinarı mı? Yoxsa 600 min kəlməni? Əmir əl-möminin Həzrət Əli əleyhissalam ərz etdi: Ya Rəsulallah, 600 min kəlməni istəyirəm. Böyük İslam Peyğəmbəri buyurdu: Mən sənin üçün 600 min cümləni 6 cümlədə toplamışam. Birincisi, Ya Əli, cəmaatın müstəhəb əməllərlə məşğul olduğunu görəndə, sən vacibatı kamilləşdirməklə məşğul ol. İkincisi, cəmaatın dünya əməlləri ilə məşğul olduğunu görəndə, sən axirət əməli ilə məşğul ol. Üçüncüsü, cəmaatın başqalarının eyibləri ilə məşğul olduğunu görəndə, sən öz eyibinlə onu islah etməklə məşğul ol. Dördüncüsü, cəmaatın dünya ziynətləri ilə məşğul olduğunu görəndə, sən axirət ziynəti ilə məşğul ol. Beşincisi, cəmaatın əməllərin çoxluğuna fikir verdiyini görəndə, sən əməlin yaxşı olmasına fikir ver. Və altıncısı, cəmaatın məxluqa təvəssül etdiyini görəndə, sən Xaliqə təvəssül et. Ya Əli, insanlar üçün bir zaman gələr ki, haqqı iqrar edən, nicat verən olur. Əmir əl-möminin Əli əleyhissalam ərz etdi: Ya Rəsulallah, bəs onda əməl harda olar? Həzrət buyurdu: O gündə əməl olmaz.